Dediyim kimi də bu məhsullar ən çox modda olan məhsullardır. Bu indi balaca razmerlər də var, böyük razmerlər də var. Yəni ölçüyə görə istəyən kimsə məsələn yerə azdırsa, balacasını zakaz edir. İndi kimsə zalı böyüksə, zala qoyursa, böyüyünü zakaz edir. Bu hal-hazırda böyükdür. Çölü 80-dir, içi də 60. Təzəcə bundan sifariş vermişlər. Onları göndərdik müştəriyə. Paylaşmışdı müştərinin evindən. Qızılı rəngdə idi, biri də qara idi. İndi bu yenə bu antipasıdır. Yenə zakaz edirlər. Biri də çöldə var. İndi onu da göstərəcəm. O da şüşəli olacaq. Ən çox işlənən məhsulumuz budur. Əslində elə əziyyətlisi də budur. Çünki bunu buradan deşirik. Görürsünüz də bu deşilir. Bu çəp deşilir ki, buradan çıxıb sonra altdan svarkalanır ki, svarkalar çöldə bilinməsin. Görürsünüz, burada heç bir svarka bilinmir. Antipasında vurulma. Bax, calağı da bilinmir. Yəni düzdür, onsuz da bunun üstünə nəsə oturacaq. Amma yenə də elə işləyir ki, calaq bilinmir.